أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله الأمين سيدنا ونبينا محمد. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين، واللعن الدائم على أعدائهم أجمعين من الأولين والآخرين إلى لقاء يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من lisani yefkahu kavli. Möhtərəm möminlər, möhtərəm möminələr, Allah bu mübarək cümə gününü hamımız üçün xeyirli, bərəkətli, uğurlu qərar versin inşallah. Allah bu gözəl günün feyz və bərəkətindən bizləri binəsib eləməsin. Günahlarımızı bağışlasın. Xəstələrimizə tezliklə şifa inayət eləsin. Dünyadan köçüb gedənlərimizi, şəhidlərimizi rəhmət eləsin. Müşkül və problemlərimizi həll eləsin. Darda olanlarımıza tezliklə nicat versin. İmam Zaman ağanın zuhurunu tezləşdirsin. Zuhuru ilə dünyamızı gözəlləşdirsin. Bizləri ağanın zuhuruna hazır olanlardan qərar versin. Hamımızın aqibətini, axirətini xeyirli və izzətli qərar versin inşallah. Bütün bu dualarımızın qəbulundan ötürü Muhammed və Ali Muhammedi 3 dəfə ucalı salavatla yad edilir. Resul-i Ekrem sallallahu aleyhi ve alihi ve sellem deyir, xeyr əməllər də adətdir, şər əməllər də adətdir. Yaxşı əməllər də adətdir, pis əməllər də nədir? Adətdir. Yəni, hər bir şeyin, hər bir əməlin başlanğıcı insan üçün çətindir. Lakin zaman keçə-keçə o iş təkrarlana, əgər yaxşı işdirsə, yaxşı bir adət halını alır. Əgər pis bir işdirsə, o pis bir adət halını alır. Hər bir iş, Peyğəmbər deyir, nədir? Adətdən ibarətdir. Çətini sən o işi adət eləyənə qədərdir. Bu, istər kiçik işlərdə olsun, istər böyük işlərdə olsun. Dəfələrlə bəlkə də bu misalı məndən eşitmişsiniz. İnsan bəzən elə cinayətkar da bir dəfəyə cinayətkar olmur. Onun ilk icra etdiyi iş, cinayət çox çətin olur. Lakin zaman zaman onun üçün nədir? Bu iş adiləşir. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm bizə qızıl bir qayda verir ki, hər bir şey adətdən ibarətdir. Bir iş təkrarlana. Adət halını aldı, adət bu adidir. Filan şey adidir. Belə deyir, adət sözü ondandır da, adiləşmək. Sən ki, bir şey ki, çox icra elədin, adiləşdi, adət halını aldı, artıq sən onu icra eləməyə də heç vaxt çəkinmirsən. Adi bir hal alır, onu icra edirsən. Yaxşı işlərin adət halı alması gözəldir. Amma vay o gündən ki, insan pis bir işi
vərdiş halına keçirə, pis bir iş, adət halına çevrilə. Onun üçün o, onunla ömürlük ta qəbr evinə qədər neyləyə? Yoldaşlıq eləyə. Bu ən böyük bəlalardan biridir. Çünki Hz. Ali əleyhissalatu vesselam da düzdür, adət yaxşıdır. Pis adət bəzən yox, bəladır. Lakin bir şey ki, adət halına gəldi, Hz. Ali əleyhissalatu vesselam bunun barəsində belə bir söz deyir. Deyir, eşitsəz ki, dağ öz yerini dəyişib, inanın, amma insan öz xasiyyətini, adətini dəyişib, buna inanmıyor. Çünki adət ki, elədin, dəyişməyi çox zordur. Mümkündür, amma nədir? Çətin bir prosesdir. Çox çətindir. Təbii ki, biz buradan deyəndə xeyr işlər də adətdir, şər işlər də adətdir. Bu sözü belə başa düşməyək ki, biz yaxşı işləri adət kimi ancaq icra eləməliyik. Bəli, onu mənimsəmək üçün yaxşı işi təkrar adətə çevirməliyik. Amma sonra onun kökündə qurbətən ilallah, Allaha yaxınlaşmaq qəsdi və keçən xütbələrdə dediyim ixlas kökündə olmasa, o adət nədir? Heç bir fayda verməz bizə. Yaxşı iş də olsa belə. İnnəməl a'mal bin niyyat, əməllər hamısı niyyətdən ibarətdir. Ona görə də bəzi əməllər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bizə xəbərdarlıq edir ki, qiyamət günündə bəzi insanların namazlarından yalnız onlara əyilmək və durmaqlıq qalacaq və onların oruç tutmaqlarından yalnız onlara aclıq və susuzluq çatacaq. Heç bir şey çatmayacaq. Adət halını alıblar. Biz bir işi mənimsəmək üçün onu adət halına gətirməliyik, yaxşı işi. Amma sonradan isə sırf onu adət olaraq icra eləməyimiz nədir? Düz deyil. Əziz qardaşlar, bu günləri bizim ən böyük problemimiz bizim gənclərimizin, bizim insanlarımızın müəyyən pis, zərərli vərdişlərə aludə olmalarıdır. Biz bu günləri əgər belə bir sualla müraciət eləsək ki, qardaşlar, insan cəmiyyətinə, insana, bizim gəncliyimizə, bizim balalarımıza zərər verən vərdişlər nələrdir? En qədər buna cavab tapa bilərik. Düzdür? Bugün zərərli vərdişlərdən məsələn biri hamınız elə bizim ilk ağımıza gələn o xətərli vərdişlərdir, şərab içməkdir. Araq içməklik, şərab içməklik bir növ vərdişdir, insan onu eləyir. Heç bir dəfəlik olmur ki, yavaş-yavaş vərdiş edir, kesirir, çevrilir, olur nədir? Zərərli bir vərdiş. Və yaxud Allah uzaq eləsin, narkotik vasitələrdən istifadə eləməklik bir vərdişdir. Haman insan özünü də məhv eləyir, ailəsini də məhv eləyir, həyatını da məhv eləyir. Keçən cümə burada bir ana vardı, ağlayırdı. Həqiqətən də yaşlı bir anadır. Ana elə ağlayırdı ki, mən baxdım, görüm, nədir məsələ? Oğlum xəstədir. Mən dedim, indi xəstəlik, növbə-növ xəstəliklər var da, indi Allah uzaq eləsin, onkoloji xəstədir, nəyəsə xəstədir. Görüm, nədir? Oğlum narkotikaya aludə olub, bizi də bədbəxt edib, özünü də bədbəxt edib. Mən bunu xəstəxanaya yatızdırmaq istəyirəm, bunun üçün məvacib lazımdır. Bax, insan bəzən bu pis vərdişə gəlib yetişəndə özünü də, ətrafını da, hətta anasını da nədir? Əl açmağa, insanların qarşısında gedib əyilməyə vadar edir. Bu çox böyük bir bədbəxtçilikdir. Əziz qardaşlar, bu günləri müasir dövrümüzün ən böyük bəlalarından və pis vərdişlərindən biri bəlkə də nədir? Heç onun zərəri bizə, cəmiyyətimizə, ailələrimizə, heç o şərabın, narkotikanın və digər zərərli vərdişlərin zərərindən heç də geriyə qalmır, az deyil. Müasir
bizim gənclərimizin bu telefon bağlılığı. Bu ən böyük zərərli vərdişdir. Bu günləri səhərdən axşama kimi bizim gənclərimiz bu telefonla vərdiş ediblər. İnsan həqiqətən də özümüzü də nəzərə alır. İyi, mən bu sözü deyəndə adam o qədər bəzən bağlanır. Otursan bir ağsaqqalla danışmağa, gəlin özümüzü yoxlayaq, bir yarım saat özümüzü kontrol eləyib o telefondan uzaq qala bilirik. Bu günləri həqiqətən də bəzən mən düşünəndə, mən qibtə edirəm o kişilərə ki, alicənab, savadlı insanlardırlar. Amma indiyə qədər də hələ də 2 düyməsi olan telefondan istifadə edirlər. Bəli, yes, bir də nə deyirlər bizdə? Yes, no. Bir də budur. Onlar həqiqətən də bu günləri, mən demirəm, bəzən bizim gənclərimiz o insanlara baxanda bəlkə də deyərlər ki, bunlar geridə qalıblar. Amma düzdür, müsbət mənada inkişaf eləməyi lazımdır. Amma bir telefon ki, mənim həyatımı zəbt eləyəcək, mənim bütün vaxtımı alacaq, məni məhv eləyəcək, məni özünə qul eləyəcək, onun olmaması daha məsləhətlidir. Bugün biz bəzi həqiqətən ağıllı ağsaqqallar var, mən bir neçəsini tanıyıram. Eləyə də biləri, vallahi pulu da var, eləyə bilər, lap yaxşısını alsın. Amma almır, istəmir. Çünki həqiqətən də biz bu günləri, gəlin görün, necə gülünc vəziyyətə qalmışıq. Bizim yığıncaqlarımıza baxın. Bax, belə deyək, gənclərimiz, cavanlarımız çayxanaya gedirik, bir yerdə otururuq da biz. Vallahi bir yerdə oturmuruq biz. Bizim cisimlərimiz, bədənlərimiz bir yerdədir. Ağıl başqa yerdə, hərə bir telefonda öz aləmindədir. Vallahi hamımız beləyik. Bir dənə kənardan bizi oturan, bizim bu müasir dövrdə oturduğumuz bu yığıncaqları çəksələr kənardan, biz çox gülünc vəziyyətdəyik. Çox biabırçı vəziyyətdəyik. Biz bu günləri özümüzü idarə eləməyi bacarmırıq. Biraz çox belə kobud çıxıb, bəzən deyir ki, necə yəni biz özümüzü idarə eləməyi bacarmırıq. Bəli, biz özümüzü idarə eləməyi bacarmırıq. Bizi telefon idarə eləyir. Və həmişə biz bu sözü deyirəm, yenə də altından xət çəkə-çəkə deyirəm, çoxlarının da bu sözdən xoşu gəlmir. Bu günləri bizi siqaret idarə eləyir. Mən nə gündəyəm ki, məni bir tüstü idarə eləyir. Mən nə cür güclü kişi özümü hesab eləyirəm ki, mən bir tüstüyə yox deyə bilmirəm. Deyirəm ki, yox, olmasa mənim həyatım sönər. Bəzi kişilərlə mən danışıram ki, bu nədir də, bu nə olan şeydir də. Yəni sən bunu idarə eləmirsən, deyir, mən bir gün, 2 gün evdə bu siqareti çəkməsəm, yoldaşım o siqareti güclə gətirir, mənə deyir, çək. Sən deyir, siqareti çəkməyəndə özündən çıxırsan. Gör, biz nə hala qalmışıq ki, bizi siqaret rahatlaşdırır. Bir vərdiş halı nə olub da mənim qardaşlarım? Biz özümüzü qul eləmişik. Telefona qul eləmişik, tüstüyə qul eləmişik. İkinci dərəcəli mənasız şeylərə və özümüzü güclü sayırıq. Güclü deyilik biz. İradəmiz əlimizdə deyil. Güclü iradəmiz olsaydı, istədiyimiz vaxt bizi təhlükəyə aparan, bizi pis vərdişlərə sürükləyən adətlərə yox deyə bilərdik. Amma təəssüf ki, deyə bilmirik. Bu günləri zərərli vərdişlər, qardaşlar, çoxdur. Bir neçə nümunə dedim mən. Bunlar nümunə idi. Lakin yenə də təkrarən deyirəm, əziz qardaşlarım, bunun kökündə bu günləri yenə də deyirəm, narkotika qədər təhlükəli, şərab qədər təhlükəli, siqaret qədər indi təhlükəli, bəlkə də bunlardan ən çox təhlükəli. Çünki bəzən bu işi icra edən nə eləyir? Özünə nə eləyir? Ziyan verir. Özünə ziyan verir. Və bəzən də indi, amma bu telefon aludəçiliyi bizi bədbəxt edir. Cəmiyyətdə ailə dəyərlərimizi məhv edir. İndi gəlin, qardaşlar, yaxşı, biz pis vərdişləri bilirik ki, pisdir, zərərlidir. Bunlar olmamalıdır, bunlar kontrol olunmalıdır. Heç fikirləşmişik ki, bu pis vərdişlərin kökündə nə dayanır?
Nə üçün insan pis vərdişə nə edir? Aludə olur. Nə üçün? Bunun kökünü tapmaq lazımdır. Danışmaq asaddır. Filan şey bizi, telefon bizi məhv edib, narkotika bizi məhv edib, filan şey bizi məhv edib. Yaxşı, heç sual vermişik ki, heç fikirləşmişik ki, cəmiyyət bu bəlaya nəyə görə düşüb, nəyə görə düçar olub? Bu gənc bu işin dalıyca nə üçün gedir? Bunun kökünü axtarıb, əsas düşməni tapmaq lazımdır. Bu düşməni tərki silah eləmək lazımdır. Bizdə bu tibbdə belə deyirlər, nədir? Deyir, ən çətin proses nədir? Ən çətin proses xəstəliyi təyin eləməkdir. Belədir. Nə qədər ki, xəstəlik təyin olunmayıb, onun müalicəsi nədir? Çətindir. Ona görə də belə bəzən o qədər bu məsələnin qurbanları olur ki, bir insan gedir, bir yeri ağrıyır, başqa yerinə görə ona dərman verirlər. Bir müddətdən sonra deyir, vay, filan həkim səhv edib. Filan. Demək nədir? O xəstəliyin kökünü tapmaqlıq onun müalicəsində bizə kömək edir. Bu da bizim bu günləri bu vərdişlər ki var, zərər verir, bizim cəmiyyətimizi məhv edir. Bu vərdişlərin kökündə duran əsas səbəbi tapmaq lazımdır. Səbəb tapılandan sonra, o məhv olandan sonra bütün bu məsələlər aradan gedər. Əzizlər, insan öz ağlı ilə fikirləşəndə Əhl-i Beyt əleyhimussalatu vəssalamın kəlamlarına müraciət edəndə bütün bu ictimai xəstəliklərin kökünü tapmaq mümkündür. Bütün bu xəstəliklərin, bu ictimai xəstəliklərin kökündə boşluq, bekarlıq dayanır. Bunu yadınızda saxlayın. İndi mən İmam Zeynul Abidin əleyhissalatu vəssalamın dualarından bir kəlməni, bir neçə misranı sizin üçün oxuyacağım. Görün, İmam bizə necə yol göstərir öz duası vasitəsilə. Əziz qardaşlar, boşluq, bekarçılıqdır ki, bizim cəmiyyətimizi məhv edir. Normal işi, peşəsi, məşğuliyyəti, öz həyatını doğru düzgün yaşaya bilən, özünə doğru düzgün istiqamət verə bilən insan heç vaxt pis vərdişə aludə olmur. Bekar insan istəyir vaxtını nə eləsin, bizim el dilində öldürsün. Vaxt öldürmək. Bizim bu günləri cəmaatımızın, gənclərimizin ən dillərinin əzbərində çox istifadə, dillərinin əzbəri olan ən belə önəmli sözlərdən biri budur. Məşhur sözlərdən. Önəmli yox, məşhur sözlərdən biri budur ki, vaxt öldürmək üçün gəlir. Vaxtımızı öldürək. Da bilmirik ki, biz vaxtımızı öldürmürük, biz özümüzü öldürürük. Çünki vaxt, zaman bizim ən böyük sərmayəmizdir. Geriyə dönməyən bir sərmayədir. Heç vaxt da onu bir yerə, məsələn, maldır, puldur, sərvətdir, taxıldır, nəyin varsa onu depolayıb saxlaya bilirsən. Qoyursan, ambara saxlayırsan, indi istifadə eləmirsən, bir ay sonra istifadə edirsən, 2 ay sonra istifadə edirsən, 1 il sonra istifadə, indi bu saxladığın mal, pul, qızıl, gümüş, nə qədər istəyirsən saxla. Amma ömür ən böyük sərmayədir. Problem də bunda budur ki, biz ömrü depolaya bilmirik. Bunu ambara qoyub saxlaya bilmirik ki, bugün yox, sabah istifadə eləyərəm. Yox, gedir sənin əlindən. Ən böyük bəla boşluq, bekarçılıqdır. Bu günləri oğru niyə oğru olur? Çünki bekardır. Niyə məsələn insan gedir vaxtının 80%-ni boş, bekar yerlərdə, məclislərdə, yığıncaqlarda, boş-boş söhbətlərə, qeybətlərə, nə bilim, ancaq və ancaq gecə-gündüz çayxanalara sərf edir. Bəzi insanlar, həqiqətən də, baxın, əziz qardaşlar, böyük bir bəladır. Bəzi insanların həyatının əsası çayxana deməkdir. Görmüsünüz belə insanlar? Görmüsünüz yox, bizim cəmiyyətdə belə insanlar çoxdur. Bu gecə yatanda düşünür ki, sabah mən oyanacağım, biraz yemək zad deyib, yenə gedəcəyəm öz yoldaşlarımla çayxanada oturacağım. Bunun işi, gücü ancaq bundan ibarətdir. Çayçıda oturub çay içir, kimlərləsə nəsə söhbət edir, nə bilim domino oynayır, nə edir, filan edir. Bütün bunlar nədən irəli gəlir? Məsum bizə deyir, bütün bu təhlükəli vərdişlərin kökü bağlıdır boşluq, bekarlığa.
Sən bu boşluğu idarə eləyə bildiyin vaxt, bu boşluğu doğru düzgün doldura bildiyin zaman özünü bu pis vərdişlərdən qurtara bilərsən. Əks təqdirdə bunların qurbanı olarsan. Yəni, baxın, imamın sözü mənim sözümdən qat-qat üstündür və daha bəlağətlidir, fəsahətlidir. Görün, İmam Zeynul Abidin əleyhissalatü vesselam Səhifə-i Səccadiyyədə dualarının birində görün nə deyir. Deyir, فَاِنْ قَدَّرْتَ لَنَا فَرَاغًا مِنْ شُغْلٍ فَجْعَلْهُ فَرَاغَ سَلَامَةٍ لَا تُدْرِكُنَا فِيهِ تَبِعَةٌ وَلَا تَلْحَقُنَا فِيهِ سَآمَةٌ حَتَّى يَنْصَرِفَ عَنَّا كُتَّابُ السَّيِّئَاتِ بِصَحِيفَةٍ خَالِيَةٍ مِنْ ذِكْرِ سَيِّئَاتِنَا وَيَتَوَلَّى عَنَّا كُتَّابُ الْحَسَنَاتِ məsrurînə bima kətəbu min həsənatina. Bir duadır İmam Zeynal Abidinin Səhifə-i Səccadiyyədə. Həqiqətən çox önəmli, bizim Əhl-i Beyt məktəbində ən önəmli kitablardandır. Xəzinədir. İmam dua vasitəsi ilə çox böyük mənaları bizə izah edib, çox böyük dərslər verib. O verilən dərslərdən də baxın, mən qısa o sözləri tərcümə edirəm. İmamın duasına baxın, biz də gərək bu duanı gündə özümüz üçün edəyək. Deyir, ilahi, əgər bizim üçün məşğuliyyətdən bir boş vaxt qərar veribsənsə, əgər bizim üçün məşğuliyyətdən boş bir vaxt qərar veribsənsə, yəni həyatımızda, günümüzdə boşluqlar varsa, onu elə bir boş vaxt et ki, nə bir günahın məsuliyyəti bizə çatsın, nə də bir yorğunluq və bezginlik bizə yol tapsın. Sözə baxın, görün, nə gözəl sözdür. Əgər mənim həyatımda boşluq hər kəsin həyatında vardır. İmam o boşluğu böyük təhlükə bilir. Deyir, ilahi, mənim üçün həyatımda boşluq yazmısansa, bizim üçün yazmısansa, o boşluğu elə qərar ver ki, elə ki, nə bir günah məsuliyyətinə düçar olun, bir günah iş görüm, nə də nədir? O boşluq məni yorsun ki, yorğunluq məni bezdirsin. Bu bezdirməkdən öz canımı xilas eləmək üçün lazım olmayan işlərlə məşğul olun. Bayaq dediyim kimi, nə üçün məsələn, insan cavan gününün 18 saatını, məsələn deyək də 4 saat yatır, qalan gün telefondadır. Bekardır, doldura bilmir onu. Niyə qeybət edir? Niyə filan işlərlə məşğul olur? Bu cür. Sonra görün nə deyir imam? Deyir, ta ki günahları yazan mələklər yanımızdan, günahlarımızdan boş olan bir dəftərlə ayrılsınlar. Deyir, ilahi, belə elə ki, günah yazan mələklər gələndə, bizim yanımızdan gedəndə dəftərləri boş olsun, yəni günah olmasın onda. Və savabları yazan mələklər isə yazdıqları savablara sevinərək bizdən ayrılıb getsinlər. Söz kimi deyirəm, amma görün nə boyda duadır. Yəni, lori dildə ilahi, mənə boşluqların, bekarsılıqların təhlükəsindən məni amanda saxla. Çünki insan boş bekar olanda öz başına qalır. İstəyir o boşluğu nə eləsin? Doldursun. Ağıllı insan doğru düzgün ona istiqamət verir, doldurur. Amma ağlı, imanı zəif olan insan ya gedir bu boşluğu narkotik alüdəçiliyi ilə nə eləyir, doldurur, ya gedir şərab içir, ya gedir oğurluq eləyir, ya gedir falan cürbəcür analogu olmayan bu işlər ki, vərdişlər ki meydana gəlir. Əzizlər, bunların kökündə, hamısının kökündə boşluq, bekarlıq dayanır. Bunu qəti surətdə belə bilin, bunu Mənsur bizə belə deyir. Biz bəzən nəticələri görəndə səbəbin doğru düzgün təyin edə bilmirik ki, onu kökdən nə eləyək, yox eləyək. Elə deyirik, filan kəs, mənim oğlum gecə gündüz telefonla oynayır. Filan kəs filan işlə məşğuldur. Bunun kökündən nə dayanır da, bu uşağın əlindən telefon niyə düşmür? Çünki biz ona doğru düzgün məşğuliyyət verə bilmirik. Çünki biz ona, məsələn, elmi sevdirə bilməmişik. Biz ona bir sənət peşə verə bilməmişik. Mən yenə də təkrar edirəm, bizim cəmiyyətdə istər, məsələn, onun fəhləsi olsun, istər ustası olsun, istər müəllimi olsun, istər həkimi olsun. Bu cür insanlar ki, səhərdən axşama kimi məşğuldurlar. Bunların vaxtı var, nəsə gedib
Hardasa bir otursunlar. Vaxt tapanda Allah'a şükür edirlər ki, 5 dəqiqə mən oturdum, hansısa dostla bir-iki cümlə danışa bildim. Bunun vaxtı var ki, getsin, günah eləsin. Şeytan bekar insanlara nə eləyir? Həmlə eləyir. Və tez onları nə eləyir? Tərki silah eləyir. Çünki fikri, zikri, hansısa bir iş, məşğuliyyət üzərində olmayan istəyir ki, bu boşluğu hər hansı bir yolla nə eləsin? Doldursun. Və bu elə, bu fikirdə, bu arzuda, bu istəkdə olan vaxtı da şeytana ov olur. Şeytan onu idarə edir. Baxın, əziz qardaşlar, Peyğəmbər sallallahu aleyhi və səlləm öz vəsiyyətlərində Əbu Zər Qəfariyə nə deyir? Deyir, ya Əbu Zər, Ni'mətani məğbunun fihima kəthirun minən nas, Əs-səhhətu vəl-fəraq. Deyir, ey Əbu Zər, İki nemət vardır ki, insanlar onların qiymətini bilməyib ziyana düşərlər. İki nemət vardır ki, insanlar onun qiymətini, dəyərini bilmədiyi üçün nə olarlar? Ziyan eləyərlər. O hansı nemətlərdir? Deyir, nədir? Əs-səhhətu vəl-fəraq. Birinci, sağlamlıqdır və boş vaxt. Sağlamlıq, insan nə vaxt onun dəyərini bilir ki? O sağlamlıq əldən çıxandan sonra. Biz əlimizin, ayağımızın, ürəyimizin, böyrəyimizin, bütün o bədən üzvləri ki, Allah bizə onların nemət verib, onların dəyərini bilmirik, onların şükrünü eləmirik. Ağrıyan kimi hiss edirik ki, vay, mənim böyrəyim ağrıyır. Siz Allah, ondan qabaq adamın böyrəyimin olmayı mənim yadıma düşmür. Nə qədər ki, o sağlamdır, elə bilirsən, yoxdur. Kim oturub evdə öz ürəyi barədə, ürək ağramayınca, baş ağramayınca, göz ağramayınca, o digər Allahın verdiyi o möcüzəvi bədən üzvləri, orqanlar ki var, onlar ağramayınca, xəstə olmadığımız müddətdə kim onları yadına salır? Otura, kim gündə oturur, deyirik ki, ilahi pərverdigara, sən mənə bu gözü vermirsən, şükür sənə. Sən mənə bu ürəyi vermirsən ki, dayanmadan çalışır, şükür olsun sənə. Kim fikirləşir ki, şükürdən də əlavə mən bunun sağlamlığı, Allah əmanət verib bunu qorumalıyam, buna zərər verən şeylərdən uzaq olmalıyam. Kimimiz düşünürük bunu? Heç birimiz. Amma göz zəif olan kimi bilirik ki, bu böyük nemət idi, çıxdı əldən. Ürək ağrıyan kimi bilirik ki, bu böyük nemət idi, bu var imiş ki, vallah varlığının da heç fərqinə varmırıq. Bu biabırçılıqdır. Ona görə Peyğəmbər Əbu Zərə deyir, iki nemət var. İnsan itirəndən onların dəyərini bilməyib, onları itirəndən sonra ziyanda olduğunu dərk edir. Birinci sağlamlıqdır, ikinci nədir? Boşluq, bekarsılıq. Bəzən insanın həyatında o boş vaxtın olması nemətdir ki, sən ondan nə eləyəsən? Doğru düzgün istifadə eləyə biləsən, amma sən bəzən onu doğru düzgün istifadə eləyə bilmədiyin üçün bəlaya düşürsən. Bizim bu alimlər, müctəhidlər, bu tələbələr ki, elmi hövzələrdə dərs alanda məşhur bir söz var idi. Deyərdilər, bu əxlaq alimləri, deyərdilər, ət-təhsilu fit-tətil. Əsl təhsil almaqlıq tətil dövründədir. İndi bəzən biz düşünürük ki, insan təhsili alır harada? Məktəbə getdiyi günlərdə də. Universitetə getdiyi günlərdə, müəllimin yanına getdiyi günlərdə. Amma əsli həqiqətdə bunun dəlilliyinə gedəndə bu doğru anlayış deyil. Sən məktəb günlərində sənə verilən materialları nə edirsən? İstəsən də, istəməsən də məcburiyyətdən hazırlayırsan ki, sabah səndən soruşacaqlar. Belə deyir. İndi imtihana görə, nəyə görə? Amma sən könüllü haçan təhsil alırsan, haçan istəyərək kitab açırsan, varaqlayırsan. O vaxt ki, nədir? Sən boş bekar olursan, bu boş bekarsılığı düzgün idarə edirsən, deyirsən, mən bir şey öyrənim. Ona görə alimlər, böyük müctəhidlərin sözüdür bu. Həmişə deyirlər ki, əsl təhsil tətildədir. Tətil dövründədir. Çünki məcbur deyilsən, sabah sənin heç bir müəllim dərs soruşmayacaq, öz
belə öz tam kamil iradən və istəyinlə kitab açıb nəyisə öyrənirsən. Orada öz ürəyinlə öyrəndiyin, qəlbən, iradənlə öyrəndiyin sənin yadından çıxmayacaq. Məcburiyyətlə xala xətrin qalmasın, müəllimə görə öyrəndiyin, bugün öyrənərsən, sabah sənin yadından çıxacaq. Ona görə Peyğəmbər deyir Əbu Zərə, boşluq, bekarçılıq nə qədər təhlükəli olsa da o böyük öz-özlüyündə bir nemətdir. Məşğuliyyəti olan insanın həyatında boşluq nədir? Rahat nəfəs almaq üçün boşluq düzgün ona dəyər verilsə çox şey əldə edə bilər. Mənim əziz qardaşlarım, pis vərdişlərdən biz bugün gileylənirik və hamımıza bunun zərəri uzaqdan, yaxından toxunub, heç kim deyə bilməz ki, yox. Övlad deyilsə, qardaş oğludur, qardaş oğlu deyilsə, xala oğludur. Hamımız bu pis, bu xəstəliklərin illaki qurbanı olan qohumumuz, yaxınımız var. Yəni biz bunun, bu dərdin, bu bəlanın kökünü təyin eləyək. Məsum bizə deyir ki, bunun kökü, bunun səbəbkarı əsasən nədir? Boşluqların düzgün idarə olunmamasıdır. Ona görə də İmam Zeynul Abidin aleyhissalatu vesselam Allaha nədir? Bu boşluq və boşluqlardan nə edir? Allaha pənah aparır. Dua edir ki, ilahi, o yerdə şeytan məni aldatmasın. Mən o boşluğu pis şeyə sərf eləməyim. O boşluqda şeytan mənə müsəllət olmasın. Mənim pis əməllərimi yazan mələklər nədir? Peşiman getsinlər. Əməlləri, dəftərləri boş olsun. Amma yaxşı əməllərimi yazanlar isə nədir? Sevinərək mənim yanımdan ayrılsınlar. Çox gözəl duadır. Biz bu günləri bizim üçün, bax, alimlərin tövsiyəsidir, bu başqa bir mövzudur. Biz hər birimiz gündə, bax, bu duanı gərək eləyək. Bu duanı gərək hər gün eləyək. Baxın, Allah bizə saya bilmədiyimiz qədər nemətlər verib. İstəsək, Allah Qur'an-ı Kərimdə deyiriz, istəsiz sayasız, qutarasız, sayıb qutara bilməyəcəksiniz. Bu nemətlərə görə hər gün gərək Allaha şükür eləyək. Şükürdən də əlavə, bax, bu gözəl sözdür bizim alimlərimizin Əhl-i Beyt sözünə dayanaraq bizə tövsiyəsidir. İlahi, bizə verdiyin nemətləri daimi elə və onları bizim əlimizdən alma. Bu duanı yadda saxladınız. Bunun ərəbcəsi demək lazımdır. Ərəbcə hansısa dildə hansısa. Azərbaycan dilində bu duanı hər gün eləmək lazımdır. Təbii birinin vaxtı var, otura deyəməsən, ilahi sən mənə sağlamlıq vermirsən, yaxşı ailə vermirsən, övlad vermirsən, sərvət vermirsən, ev vermirsən, torpaq vermirsən. Bir-bir saymaq bu vaxt götürür də belədir. Amma bir neçə dəfə gündə, ən azı bir neçə dəfə gündə oturub namazdan sonra ən gözəl dualardandır. Bunu əvvəl özümə, sonra sizə tövsiyə. Hər namazdan sonra zöhrü qıldın, əsri qıldın. Bir də Allaha şükür edin, bu cümləni deyin. İlahi Pərverdigara, mənə verdiyin nemətləri əbədi elə və onları məndən alma. Çünki neməti ki Allah verir, sən o nemətin şükrünü doğru düzgün eləməsən, o nemət sahibini tanımasan, onu səndən alacaq. Çox gözəl duadır ki, bunu gərək hər gün təkrar eləyəsən. İlahi, mənə verdiyi nemətləri, nemətlər deyəndə bütün bu şeylər zehnivə gətir, mənə verdiyi nemətləri, bildiyim və bilmədiyim nemətləri, ilahi. Bəzən belə nemətlər var ki, biz onun fərqində deyilik, amma böyük nemətdir. İlahi, bizə verdiyi nemətləri əbədi elə və onu bizlərdən alma. Bu boşluğu idarə eləmək üçün gərək biz Əhl-i Beytə sığınaq. Çünki, əziz qardaşlar, biz hamımız bilirik ki, gün gələcək, gedəcəyik. Tez gedəcəyik, gez gedəcəyik, burada qalmayacaq. Ata-babalarımız qalmayıb, biz də qalmayacaq. Amma elə halda gedməyək ki, Quran-ı Kərim görüm nə deyir? Nəbə surəsinin 40-cı ayəsində. Deyir, يَوْمَ يَنْظُرُ الْمَرْءُ مَا قَدَّمَتْ يَدَاهُ وَيَقُولُ الْكَافِرُ يَا لَيْتَنِي كُنْتُ تُرَابًا. Deyir, bir gün gələr, yəni qiyamət günündə. İnsan öz əlləri ilə öncədən göndərdiklərinə baxacaq. Biz burada göndəririk də ora. Cənnətdəki evi sən burada nədir?
tikirsən. Cəhənnəmdəki də Allah uzaqlasın yurduvi, yerivi buradan sən göndərirsən. Biz əməl göndəririk. Nəbə surəsinin 40-cı ayəsində Allah deyir, o gün insan öz əlləri ilə öncədən göndərdiklərinə baxar. Baxacaq. Kim nə göndərib görəcək. Sən bunu göndərmirsən, sənin evin bu boydadır. Sənin şəraiti özün qurmursan. Sonra ayənin sonu nə deyir? Deyir və kafir isə, burada baxın kafir deyəndə ancaq bizim beynimiz getməsin ki, Allahı inkar eləyənə. Küfrün də dərəcələri var. Bəzən insan elə namaz qıla-qıla da Allahın nemətlərini dandığı üçün elə nemətə kafir olur. Ya da kafir o demək deyir ki, Allah yoxdur, nəuzubillah desin. Deyir və kafir isə kaş ki torpaq olaydım deyəcək. Yəni kaş biz ki torpaqdan yaranmamışdıq. Bizim hamımız Adəmdən deyilik, Adəm də torpaqdan deyil. Deyir orada bəzi insanlar durarlar, deyirlər ilahi, kaş olaraq, torpaq da olaraq qalaydım, heç nədir, dünyaya gəlməyəydim. Allah o gündən, o günün çətinliklərindən bizi amanda saxlasın ki, biz ora gedəndə, baxın, bu qrup insanlardan olmayaq ki, ilahi, kaş gərək torpaq olaydım deməyək. Və Allah bizə lütf eləsin, inayət eləsin. Həm şəxsi səviyyədə, həm də cəmiyyət kimi, həm də bir valideyn kimi, həm də bir ağsaqqal kimi Peyğəmbər bizə böyük məsuliyyət qoyub bizim hər birimizin boynuna. Hər birimizin boynuna. Deyib, hər biriniz öz öhdəçiliyində olan insanların məsuliyyətini daşıyırsınız. Peyğəmbərdən də əvvəl Allah öz kitabında bizə deyir, ya əyyuhəl-ləzīnə āmənū, ey iman gətirənlər, qu ənfusəkum və əhlikum nara. Ey iman gətirənlər, özünüzü və ailənizi nədən qoruyun? Cəhənnəm odundan qoruyun. Biz özümüzü və öhdəliyimizdə olanlar ki, onlar bizim sözümüzlə nə qədər ki oturub dururlar, nə qədər ki bizim öhdəliyimizdədirlər ki, bir müddətdən sonra bizim öhdəliyimizdən də çıxacaqlar. Xüsusən də əziz qardaşlar, bu zamanda övlad, bu zamanın övladı ilə 20-30 il bundan qabaq olan övladın, oğulun, qızın yerlə göy qədər fərqi var. Bunu siz təsdiqləyirsiniz ya yox? Qabaqki övladlar ata bir söz deyirdi, qanundur. Amma bu günləri bizim cəmiyyətimizdə elə övladlar formalaşır ki, ata indi ədəbləndirmək məqsədi ilə uşağın üzünə balaca bir silli vuranda uşaq durur, deyir, mənim haqqım var, sən mənim haqqıma girdin, gedir atasını verir polisə. Nağıl danışmıram ha. Mən bu günləri bir neçə nəfər tanıyıram ki, 14-15 yaşında uşaq atasını polisə verir ki, mənim üzümə sillə vurur, məni döyüb, mənə zor tətbiq edib. Bu günləri övlad atasını nədir? Şikayət eləyən dövrdə yaşayırıq biz. Nə qədər ki bizi eşidir, indidən ondan səmərəli istifadə eləmək lazımdır. Sabahları, indi bu dəqiqə qəribə bir şeydir. Həqiqətən qabaq biz bütün bu sirləri gizlədərdik. İndi övladın belə nə deyim, səbri qalmayıb. Övlad, olardı zaman-zaman ailə problemləri olar, kişi arvaddan, arvad kişidən şikayət bunu eşitmişdik. Amma indi belə vaxta çatmışıq ki, övlad öz atasını şikayət edir. Allah bizi bu bəlalardan qorusun ki, böyle övladların şərrindən bizi nə eləsin, qorusun. Ona görə Allah Qur'an-ı Kərimdə deyir, nədir? Sizin övladlarınız nədir? Sizin əlinizdə olan mallar, mülklər və övladlarınız fitnədir. Bəzən insanın öz övladı onun nədir? Öz düşməni olur. Allah belə övladlardan nədir? Bizləri uzaq eləsin və bizə verdiyi övladları salih övladlardan qərar versin inşallah. Biz bəzən dua eləyəndə doğru düzgün dua eləmirik. Allah mənə övlad ver, Allah mənə övlad ver. Bunu mən bir neçə dəfə demişəm. Dua eləndə ilahi mənə salih və sağlam övlad ver. Bax bu
Bəzən bəzi sözlərin o dərəcəyə düşən vaxtları var. Bizim eldə vaxsaqqallar deyirlər. O boş deyilən söz deyil. Vallahi təcrübə bunu göstərir. Və biz də bunu bilək ki, təcrübə bəzən elmdən də nədir? Üstündür. Bəzən belə deyirlər də, ət-təcrübətü fəvqəl ilm. Təcrübə elmdən üstündür. Niyə? Təcrübə praktikadır. Elm isə nədir? Nəzəriyyədir. O nəzəriyyə hələ praktikadan keçənə qədər bəlkə də doğru da ola bilər, doğru olmaya da bilər. İndi bu, biz deyək ki, amma təcrübədən keçirilən bir şeydə artıq da şübhə yoxdur ki, belə deyir. Ona görə əziz qardaşlar, biz bu məsələlərə diqqət eləməliyik. Biz bu məsələlərin dərinliyini bilməliyik. Nə qədər vaxt keçməyib, bu şeylərin təhlükəsini nə eləməliyik? Dərk eləməliyik. Dediyim məsələlərdən bax, bir dənə bu qissə ilə sözümü tamamlayıram mən. Bir ailəni mən tanıyıram, bəlkə də yaxın qardaşlarından da biri tanıyır. Deyir, xəstə bir övladı var. Xəstə bir övladı var, xəstə də ruhi xəstədir. Bunun qız övladları var idi, amma gecə-gündüz Allaha yalvarırdı. Nə olur olsun, Allah mənə övlad versin. Oğlan versin mənə. Allah mənə oğlan ver. Allah mənə oğul ver. Şikəst olsun. Nə olsun, belədir. Deyərdilər ki, kişi, sən bu nə duadı edirsən sən? Bu bədbəxt duadır, bu nə duadır? Qardaşım, sənə Allah gül kimi qızlar verib, qızlarım var. Mənə oğul versin Allah. Allah subhanahu wa ta'ala onun duasını qəbul elədi. Ona bir oğul verib ki, İndi gecə-gündüz oğlanın dalınca düşür ki, oğlan hara getdi, haradan gəldi. Özünü idarə edə bilmən ruhi xəstə. Gecə-gündüz küçələrdə yatan bir oğlan. Duanı eləyəndə də gələ düz eləyəsən. Bir dəfə istədim, bizim alimlərdən, bizim ustadlardan biri deyir, bir nəfər həmişə dua elərdi ki, ilahi mənə oğul ver. Subay idi. Deyir, ona deyərdim ki, ay kişinin oğlu, bir arvad olsun, sonra oğlu dua elədi. Arvad olmadan nə dua edirsən? Allah mənə oğul ver. Deyir, Allah mənə oğul ver. Mən övlad istəyirəm. Arvad boş şeydir. Demək, qardaş, sən bir salihə, qadın özün üçün dua elə ki, Allah sənə o salihə xanımdan bir övlad versin. Allah mənə oğul ver. Boş verin, deyir. Nəysə, bizim ustad nəql edir, deyir, müəllimimiz deyir, Allah ona bir xanımla evləndi. Allah subhanahu ve taala o xanımdan ona bir övlad verdi. Övlad dünyaya gələn kimi qadın öldü. Azad olan vaxtı xanım öldü, uşaq qaldı. Düşdü bəlaya, düşüb uşağın dalınca, uşağa baxsın, nə eləsin falan. Deyir, ona dedi ki, sənə yadıma gəlir ki, dua elədi ki, əvvəl sən duanı doğru düzgün eləmirsən. Əzizlər, dua müminin silahıdır. Mən həmişə bunu deyirəm. O silahdır. O həm hücum vasitəsidir, həm də müdafiə vasitəsidir. Sən onu doğru düzgün istifadə elədin, o silahdan yaxşı nəticə verir. Pis istifadə elədin, nədir? Pis nəticə verir. Allah subhanahu wa ta'ala and verək onun izzətinə, cəlalına, böyüklüyünə. Allah bizi öz başımıza buraxmasın. Allah boşluqlarımızı doğru, düzgün formada idarə eləməyi bizlərə, gənclərimizə, cavanlarımıza nəsib eləsin inşallah. Allah bizi, belə deyək də, öz rəhmətindən, lütfündən bir göz qırpımı da olsa belə uzaq salmasın inşallah. Çünki onun lütfü, inayəti olmasa biz heç şeyik, heç bir şeyik, heç bir şey. Bu misalı həmişə deyirəm, bunu yadımızda saxlayaq. Biz sıfırlardan ibarətik. Sıfırlar, sıfırlar, boş sıfırlar. O sıfırın yanına bir gəlməsə, o sıfırların heç bir dəyəri yoxdur. Götürək bir dəftər dolu sıfır yazaq. Verək bir riyaziyyatçıya ki, bu nə qədərdir? Nə deyəcək? Heç bir şey. Amma bir dənə sıfırın yanına bir dənə o biri qoyursan, olur 10. 2 dənə sıfırın yanına qoyursan, olur 100. 3'ün yanına qoyursan, olur 1000. Və bu cür gedir. Belə deyir. Biz sıfırlar üçün. Nə qədər ki, bir olan Allahla əlaqəmiz yoxdursa, heç bir şeyik. Nə qədər Allahla bərabər olsaq, o bir olan, o heç bir şeyə ehtiyacı olmayan Allahla rabitəmiz güclü olsa, biz o sıfırlar kimi o birlə yanaşı qalanda dəyər əldə edə bilərik. Allah bizi öz başımıza buraxmasın, aqibətimizi, axirətimizi xeyirli və izzətli qərar versin inşallah. Ən gözəl kəlam
Allah kəlamıdır ki, Qur'an-ı Kərimdə deyir: Bismillahirrahmanirrahim. Vel asri innel insana lefi xusr illellezine amanu ve amilus salihati ve tevasav bil haqqi ve tevasav bis sabr. Amenna billah. Sadakallahul aliyyul azim. Vesselamu aleykum cemiyan ve rahmetullahi ve berekatuhu.